F-35 mühərrikləri üçün Amerika Birləşmiş Ştatlarından kənarda yeganə texniki xidmət, təmir və montaj müəssisəsi Türkiyədə qurulacaqdır. Bunu Türkiyə Prezident Administrasiyasının Müdafiə Sənayesi İdarəsinin rəhbəri İsmail Dəmir F-35 problemi ilə bağlı danışarkən deyib. Həmin sistemlə bağlı danışıqlar davam edərkən Amerikalılardan yeni şərt ortaya çıxdı. Bildirdilər ki, qurğuları hazırlayarkən xüsusi bölmə düzəldəcəksiniz və qəfəslə bağlanacaq. Oraya ABŞ vətəndaşı yerləşdiriləcək. Mühərrikin materialları olan bölməyə daxil olmayacaqsınız və heç nəyə toxunmayacaqsınız. Hətta radarın görünməməsini təmin edən boya dəyişdirilərkən yerdə qalan tullantılara da toxunmayacaqdır. Onlar həmin tullantıları belə ABŞ aparacaqdılar.